Azərbaycan və Türkiyə xanımlarının birgə əməyinin bəhrəsi olan 18-ci ənənəvi əl işləri sərgisindəyik. Sərgidən toplanacaq vəsait isə əmanətə sahibçik layihəsində istifadə olunacaq. Ənənəvi xeyriyyəçilik aksiyası hər il yeni layihələrə həsr olunur. Bu ilki sərgidən əldə olunacaq vəsaitlə şəhid və qazi ailələri ziyarət ediləcək. Bugün açılışını yaptığımız bu hayriye sergisi 4 gün boyunca devam edecektir. Bu sergide Azerbaycanlı ve Türkiye'li hanımların el emeği, göz nuru, ince sanat işleriyle ortaya çıkardıkları eserler vardır. Aynı zamanda yine Azerbaycan ve Türk mutfağının seçme mahsulleri, ürünleri vardır. Bu bizim Azerbaycan ve Türkiye olarak hem hayriyecilik hem könüllülük anenesi hem de şehitlerimiz bize hem şehitlerimizin hem de Rabbimizin bir emanetidir. Onlara sahip çıkmak için herkes üzerine düşen görevi yerine getirmelidir. Belə geniş, mərhəmmət və şəfqət dolu tədbirlərin keçirilməsi eyni zamanda Türkiyə-Azərbaycan qardaşlığının bariz nümunəsidir və eyni dəyərləri daşıyan bir xalqın şəhidlərinə və onların ailələrinə göstərdiyi diqqət və sayğıdır. Xeyriyyə sərgisində zərgərlik əşyaları, rəsm əsərləri, toxunma aksesuarlar, suvenirlər, ev dekoru əşyaları, gəlinciklər və geyim əşyaları daxil olmaqla geniş miqyaslı əl işləri təqdim edilib. Burada dəsmallardır, uşaq paltarlarıdır, əl əməyidir bir çoxu. Qiymətlər neçədən başlayır? Təxminən 3 manatdan, 15 manatdan, 9 manatdan belə dəyişir yəni qiymətlər. Deməli, burada hamısı əl işləməsidir. Əl işləməsi olan həmən yorğan üzləri, yastıq üzləri. Qiymətlər də ki, 60, 40, 15 manatdan başlayaraq 60, 80, 120 belə dəyişir. Əşyalar şəhid ailələri və övladları üçün pulsuzdur. Sərgi 4 gün davam edəcək. Nilufər Səlim, İlxan Novruzov, Teleseher.